Baxaq uşaqlar. Nə deyir bizə burada? Deyir ki, zəhmət olmasa qutunun, stolun nə deyər, altına qoy ki, təhlükəsiz olsun. Ona görə D variantı. 102-yə baxaq. Deyir ki, o yeni bir işə başlamaq üçün başqa şəhərdən, baxın from-dən bura köçdü. Başqa şəhərdən C variantı. 103-ə baxaq uşaqlar. Impossible mənim üçün mümkünsüzdür. Deməli, üçün nə olacaq? For. Digər tərəfdə isə saatlarla uşaqlar ət olur. Yadınızda bunu saxlayın. 103A variantı. 104-ə baxaq uşaqlar. Deyir, mətbəx tüstü ilə dolmuşdu. Onda B-ni, C-ni, D-ni çıxıram. Digər tərəfdə isə uşaqlar tüstünün içində olur. Ona görə in də smoke olur. Ət də smoke olmur. A variantı. 105-ə baxaq uşaqlar. Ev deyir ki, sakit olanda hansı ki, gec saatlara qədər işləyir. Ümumiyyətlə uşaqlar night gecə ilə ət olur. At night, at midnight, D variantı. Yadınızda saxlayın bunu. 106-ya baxaq uşaqlar. Deyir ki, xəzinəm köhnə ağacın altında andədir. C qaldı və B qaldı. Digər tərəfdə isə bir əsrdən deyir çoxdur ki, gizlənmişdi. Yəni bura nə qoyarıq uşaqlar? Former. Yəni müddəti göstərir də, ona görə B variantı. C yanlışdır. 107-yə baxaq uşaqlar. Deyir ki, təzə çörəyin qoxusu. Təzə çörəyin qoxusu. Of olar. In. 108-ə baxaq uşaqlar. Uşaqlar meydançada yelləncəkdə oynayırdılar. Yelləncəklə uşaqlar ət olur. At the playground. C variantı. Bayaq dediyim kimi, he didn't realize how late it was, midnight. O gecə yarısına qədər. Burada ət olsaydı doğru olardı. Uşaqlar at midnight. İndi ət verməyib. Tərcümədə till olacaq. Gecə yarısına qədər nə edirdi? O saatın gecə yarısına qədər olduğunu fərq etməmişdi. A variantı. 110-a baxaq uşaqlar. Deyir ki, Pete çətinlikdə idi və hansı ki deyir o ən yaxın dostuna etibar edə bilirdi. Rely ilə uşaqlar yadınızda saxlayın, on olur. Rely on olur, depend on olur. Rely etibar etmək deməkdir. Etibar edə bilərdi. 111-ə baxaq uşaqlar. Deyir qucağında hansı ki, yəni qollarında, qucağında körpə olan gənc xanım otağa daxil oldu. Deməli biz uşaqlar burada nə qoyarıq? Qucağında körpə ilə olan xanım olar da. ilə with. Digər tərəfdə isə otağın içərisinə daxil oldu. Into Y variantı. Daha sonra 112-yə baxaq uşaqlar. Tozunu silmək. Wiped off olar. Tozunu silmək. D variantı. 113-ə baxaq uşaqlar. Deyir ki, burada komandanın gərgin işinin bir dəqiqə, qələm düzəldim. Nə deyir uşaqlar burada? Deyir ki, komandanın gərgin işinin nəticəsi olaraq
Layihə vaxtından əvvəl bitdi. Layihə vaxtından əvvəl bitdi. E variantı. 114-ə baxaq. Sərt ekoloji deyir siyasətə görə, sərt ekoloji siyasətə görə qəsəbənin havası indi daha təmizdir. Şəhərin havası indi daha təmizdir. Onda biz bura nə verərik? Görə. Because of. B variantı. 115-ə baxaq uşaqlar. On the floor olar döşəmənin üzərində. Daha sonra baxaq uşaqlar. In the sun olur. In the sun olur günəşin altında. Daha sonra ikinci səhvdə isə böyük ağacın kölgəsi. Deməli, in şəkilçisi lazımdır bizə, yəni of. In of A variantı. 117-yə baxaq uşaqlar. At dawn olur, bayaq dediyim kimi, at midnight olur, at night olur, sübh çağında deməkdir. Deməli, ona görə at verərik. Digər tərəfdə isə morning-la uşaqlar in olur. In the morning. D variantı. 118-də mənim nənəmin evində daha D lazımdır mənə, yəni at. Və qutunun içində, yəni bura in lazımdır. D variantı. Bir mənim nənəmin evində köhnə qutunun içində gizlədilmiş bir letter, məktub tapdım. 119-a baxaq uşaqlar. İkidən sonra bilirik ki, of gəlib. Birbaşa belə əvəzlik gələ bilməz. İkinci tərəfdə isə baxın, əvvəldə bizə deyir ki, restoranda şam yeməyi yeyəndə hər kəs yediyi şeyin pulunu ödəyir. Yəni hər kəs pay for ödəyir. Nə üçün ödəyir? Yediyi şey üçün ödəyir. A variantı. 120-yə baxaq uşaqlar. Muzey nə deyir burada? Muzey təmir üçün bağlanıb. Təmir üçün for. 21-ə baxaq. One-dan sonra yenə dediyimiz kimi one off olur. Birbaşa gələ bilməz. E variantı uşaqlar. İkinci tərəfdə isə deməli nə olacaq? Təbiətin ən böyük sirləri. In şəkilçisi lazımdır bizə. Təbiətin ən böyük sirləri. 122-yə baxırıq. Deməli, milli bayrama, yəqin ki, bura görə lazım olacaq. Küçələr qeyri-adi dərəcədə necə idi? Sakit idi. Küçələr qeyri-adi dərəcədə sakit idi. Deməli, milli bayrama görə A variantı. 123-ə baxaq. Deyir ki, kənd dinc şəkildə qar örtüyünün altında uzanırdı. Qar örtüyünün altında uzanırdı. Altında nə olacaq? Anda A variantı. 124-ə baxaq uşaqlar. Deməli uşaqlar, burada nə olacaq? Səmanın rəngi, göyün rəngi nə ilə ayrılacaq? Ofla. B variantı. 125-də milyon burada cəmlənibsə uşaqlar, deməli artıq burada mütləq of olmalıdır. Birinci tərəfdə of da bir dənə B variantındadır. Niyə ikinci tərəfdə to oldu? Ona görə ki, isti ölkələrə köçməkdir. Milyonlarla quş isti ölkələrə. A lazımdır bizə burada. To. Of, to, B variantı. 126-ya baxaq. Güclü yağışın, dayanaq burada, bir neçə hansı ki yol deyir ki, su altında qaldı. Deməli, güclü yağışın nəticəsində as a result of olacaq. D variantı. 27-yə baxaq uşaqlar. Yenə də burada zaman başlanğıc vaxtı göstərir. Bayaq dediyim kimi since olacaq A variantı və burada present perfect mütləq şəkildə continuous ilə başlayıbsa, burada since işlətməliyik. Yaxşı, yəni varsa işlətməliyik A variantı.
128-ə baxaq. Dediyimiz kimi burada da mübahisədən bəri həm də present perfect var. Yenə də since olacaq D variantı. 29-a baxaq uşaqlar. Nə verəcəyik burada uşaqlar? Miqrantlar deyir ki, çoxlu miqrantlar ABŞ-a deməli to lazımdır bizə burada. Müxtəlif ölkələrdən gəldilər. From lazımdır. C variantı. 130-da deməli enter uşaqlar. Ent yadınızda saxlayın, bunu qeyd eləyin. Enter feilindən sonra birbaşa obyekt gəlir. Yəni sözünü işlənmir. Bax bu qaydanı qeyd eləyin. İkinci tərəfdə isə surprised-dan uşaqlar at olur. Təəccüblənmək. Biz sözdə bunu keçmişik. Ona görə doğru variant olacaq C variantı. 131-ə baxaq uşaqlar. Deməli burada məqalənin içində in the article olacaq uşaqlar, yəni D variantı. 132-də bayaq dediyim kimi intereslə nə olurdu? In qaldı. Digər tərəfdə isə digər ölkələr ilə əlaqə olar Y variantı. 133-də uçuş nə oldu? Qatı dumana görə təxirə salındı. Deməli nə lazımdır bizə burada? Daim tulsu yoxdur. D variantı yanlışdır. Y variantı. 134-də baxaq uşaqlar. Nə verir bizə? Şirkətlə, yəni kompaniya ilə, şirkətlə əlaqə qurmaq. Burada isə interested-lə in olacaq. O zaman biz A variantını, D variantını çıxaq. Şirkət ilə əlaqə qurmaq biz olacaq C variantı. 135-ə baxaq uşaqlar. Sitting at the table, masada əyləşmək olur. Yadınıza saxlayın. Sitting at the table olur. Masada əyləşmək. Digər tərəfdə isə harda? Qardaşının yanında. Yanında nədir uşaqlar? Next to D variantı. 136-ya baxaq uşaqlar. Bayaq dediyim kimi, əgər D varsa burada olacaq on. Digər tərəfdə isə yadınızda saxlayın, bu qaydanda visit feilindən sonra sözünü tələb olunmur. Baxın, bu qaydanı qeyd edin. Visit feilindən sonra sözünü tələb olunmur. On və boş olacaq A variantı. 37-yə baxaq uşaqlar. Yenə dediyim kimi döşəmənin və yaxud mərtəbənin üzərində on the floor olur. Second floor, ikinci mərtəbədə. Burada isə uşaqlar off olacaq. Niyə? Çünki binanın mərtəbəsi deyir. Artıq cansız ismi yəli-yalıdır. Yəni on off A variantı. 38-ə baxaq uşaqlar. Stay at home olur, evdə qalmaq. Go to bed, çarpayıya getmək. Add to C variantı. Daha sonra şəhərin sonuncu böyük festivalından bəri nə verərəm? Since B variantı. 140-a baxaq uşaqlar. Mark tərəfindən yazılmış. Tərəfindən nə olacaq? By bir dənə A variantındadır. 141-ə baxaq uşaqlar. Mənim dostuma A lazımdır. Dostuma məktub yazdım. Yəni to. D dedim, gördünüz nə qoyacaqsınız? On. D variantı. 142-yə baxaq uşaqlar. Deyir ki, qiymətləri uzun sürən hansı ki quraqlığın nəticəsində nə oldu? Qiymətlər uzun sürən quraqlığın nəticəsində artdı. As a result of olacaq B variantı. 43-ə baxaq uşaqlar. Çoxlu insan xəstələndi.
Nəyin nəticəsində? Çirklənmiş suyu içməyin nəticəsində. As a result of A variantı. Baxaq uşaqlar. Uşaqlar burada deməli fırıldaqçılıq üzrə araşdırma. Yəni araşdırma prosesinin bir mövzu altında olduğunu, davam etdiyini bildirir. Ona görə doğru variantımız olacaq D variantı. 46-da isə deməli erkən saatlara qədər rəqs etdilər. Erkən saatlara qədər til B variantı. 47-də yadınızda saxlayın ki, uşaqlar, feil və isim arasında sözünü işlənmir. Feil və sözün arasında sözünü işləmir. Yəni watch TV-də biz boşluq qoyuruq. Digər tərəfdə isə in the evening olacaq. Boşluq in A variantı. 48-də go-dan sonra home gördünüzsə, go-dan sonra uşaqlar boşluq qoyursunuz, evə getmək deməkdir. Digər tərəfdə isə işləməkdən yorulmaq. Bu sabit birləşmədir. Tired of working. Yəni boş of D variantı. Daha sonra 49-cu suala baxaq uşaqlar. Deyir ki, bütün distractions yayındırma deməkdir. Bütün yayındırmalara baxmayaraq bitirə bildi. Deməli nə olacaq uşaqlar? Baxmayaraq despite D variantı. Daha sonra 150-yə baxaq uşaqlar. Körpü deyir ki, çəkiyə görə, yəni ağırlığa görə uçdu. Yəni ağırlıq səbəbinə görə uçdu da. Because of görə B variantı. 51-də intereslə dedim ki, in olur D variantı. 52-də go to the church kilsəyə getmək. Digər tərəfdə isə by bus bilirik də avtobusla getmək. Bu artikeldə by qaydasıdır. İlə mənasını bildirdikdə artikelsiz olurdu, yəni z-siz olurdu. Nəsə, yəni ikinci səhvdə olacaq by uşaqlar. Birinci səhvdə isə to. To by Y variantıda. 53-də uşaqlar. Kitabxana deyir şəhərin mərkəzində yerləşir. Bayaqlar demişdim ki, şəhərin mərkəzi indi city center olacaq. C variantı. 54-də dağların gözəl mənzərəsi. Nə yoxdur uşaqlar burada? Of. Yəni Y variantı. Daha sonra 55-ə baxaq uşaqlar. Peeled off olar. Qopub düşmək. Peeled off olar. Qopub düşmək A variantı. 56-cı sualda uşaqlar. Baxın burada ya in a car olmalıdır. B-də on foot olmalıdır. A-da by car da verə bilər. Amma in varsa artıq article verməliyik. In a car verməliyik. Daha sonra Y-də by ship olacaq. C-də isə by taxi olacaq. Ona görə doğru variant oldu D variantı. 57-ci suala baxaq. Deməli, by bus, avtobus ilə B variantı. By train, on foot, by train, in a car və yaxud by car. Ona görə doğru variant B variantı. Bunların səhvlərini dedik. 58-ə baxaq uşaqlar. Sosial media. Deməli, yadınıza saxlayın ki, uşaqlar internet və media platformaları üçün hər zaman 10 işlənir. Yaxşı, bunu yadınızda saxlayın. D variantı. 59-a baxaq. Saatlarla dedik ki, nə işlənir uşaqlar? Ət. Saatların qarşısında ət işlənir. D variantı. 60-da ictimai uşaqlar tədbirdə və ya konkret məkanda ət işlənir. Bayaqlara baxın, məsələn, kafe idi, ət də kafe verdi. İndi konsertdir, ət də konsert. Yəni konkret məkan sizə göstəribsə və yaxud ictimai bir tədbir, konsert göstəribsə, o zaman orada ətdən istifadə edirsiniz. Yadda saxlayın bu qaydanı. Y variantı. Daha sonra 61-ci sualda sənə minnətdaram. Deməli, burada nə yoxdur? To.
kömək etdiyin üçün minnətdaram. For. To, for olacaq. B variantı. 62-ci suala baxaq uşaqlar. Baxın 3-də depend on olur. Borrowed with işlənir. Ona görə doğru variantımız 1, 2. 163-də uşaqlar spend money on something olmalıydı burada. 2-də isə apologize deməli canlı varlıq varsa uşaqlar burada to olur. Cansız varsa for olur. Of işləmir. 2 yanlışdır. Doğru variant 3, 4. A variantı. Daha sonra 164-cü sualda çox yorğun hiss etməsinə baxmayaraq yarışı neynədi? Bitirdi. Baxmayaraq despite Y variantı. 65-də intereslə dediyi ki, in işlənir. Digər tərəfdə isə listen'dan dediyi ki, to işlənir. A variantı. 66-ya baxaq uşaqlar. Səhnədə on the stage olur. Bir dəstə gül. Bunu bilirsiniz. Bunch of flowers olmalıdır. Doğru variant A variantı. 60-cı suala baxaq uşaqlar. Baxın, su ilə dolu. Nə lazımdır bizə burada? ilə. Su ilə dolu. İkinci tərəfdə isə içində şirə. İçində şirən, içindən olacaq uşaqlar in. With, in, Y variantı. 168-ə baxaq. Deməli uşaqlar, baxın, əgər nə isə axtarıramsa, bu zaman looking for olur. Look after qayğısına qalmaqdır. Look for. İkinci tərəfdə isə belong ilə to olur. Yaxşı, yadınıza saxlayın, məxsus olmaq deməkdir. Bu sabit birləşmədir. Belongdan to olur. Bunu yadınızdan çıxartmayın. Doğru variant C variantı. 169-a baxaq uşaqlar. Onlar həyatının deyir, böyük hissəsini keçirdilər. Baxın, görün nə çatmır uşaqlar. Baxın, həyatlarının böyük hissəsini, həyatının böyük hissəsini, of yoxdur. Həyatının əksər hissəsini. Of D variantı. 170-də fondla of olur. Sevmək, fond of. Digər tərəfdə dediyim listening-lə to olur. Of, to, A variantı. 71-də nə deyir uşaqlar burada? Deyir, səni 1 saat ərzində görəcəm. In and or olur uşaqlar. Yadınızda saxlayın. In and or olur. A variantı. 72-yə baxaq uşaqlar. Kimdən deyir aldığım hədiyyəni? Dostundan hədiyyə aldı. From olmalıdır. Dostundan hədiyyə aldı. B variantı. 73-də çimərlikdə on olur. Çimərlikdə gəzmək on the beach. Sunset-lə isə at olur. Bayaq dediyim kimi at night, at midnight, at sunset. Bax, bunlardan at olur. On, at, B variantı. 74-də baxaq uşaqlar. İkinci səhvdə at night olacaq. D-ni çıxaq, B-ni çıxaq, C-ni çıxır, G-ni çıxır. Cavab zaten A variantı oldu. Konsertdən sonra. Yuxarı isə konsertdən sonra. 75-də bayaq dediyim kimi in the morning olur. B variantı. 76-ya baxaq. Bu tərcümədə artıq ekonomik, yəni iqtisadi kritik nəticəsində, böhranın nəticəsində bir çox ailə kiçik evlərə köçməli oldu. Nə lazımdır bizə? Nəticədə, yəni C variantı. As a result of. 77 deməli, bayaq dediyimiz kimi məkanlarda, kafelərdə ət olur. Digər tərəfdə isə saatlarla dedik ki, nə olur uşaqlar? Ət. Yəni Y variantı. Daha sonra 178-ə baxaq uşaqlar. Nə deyir bizə ikinci tərəfdən? Deyir ki, onun axmaq
zarafatına güldü. Amma necə idi o? Upset, məyus idi. Məyus olmağına baxmayaraq in spite of-dur, bir də despite çıxaq bunları. Yadınızda saxlayın ki, laf nöqtələr at olur, in olmur. Ona görə B variantı. 79-a baxaq. Stop-ın uşaqlar verərik bura at. Kiçik kənddə dayandıq. Harda? Yolumuzun üstündə. Burada lazımdır on. At on D variantı. 180-də onun deyir adı kateqoriyanın altında siyahıya alınmışdır. Kateqoriyanın altında A variantı. 81-də yenə də mən həbbini görürəm. İlk günümüzdən bəri nə verərik? Since. Digər tərəfdə isə universitetdən uşaqlar at olur. D variantı. 82-də deməli tone of disappointment, məyusluq tonu. Yəni burada off olmalıdır. Digər tərəfdə isə his voice versə in olmalıdır. Uşaqlar burada in. In his voice olur səsində. Off in C variantı. 83-cü suala baxaq uşaqlar. Nə deyir burada? Deyir ki, uçuş texniki problemlərə görə təxirə salındı. Nə lazımdır uşaqlar bizə bura görə? Verdi because of. İkinci tərəfdə isə with the plane olacaq. Niyə? Təyyarə ilə bağlı olan problemlərə görə. Ona görə ilə olacaq burada A variantı. Üçün yox ilə. 184-də baxaq uşaqlar. Pişik stuldan neynədir? Tullanıb düşdü. Bayaq dedik, düşmək oldu of. Of da bir dənə uşaqlar görürsünüz A variantındadır. Beside bayaqlar demişdim ki, sizə yanında deməkdir. Və deyir, yastığın yanında qıvrılıb yatdı. 85-ə baxaq uşaqlar. Kafenin içində gözlədim. Waited in olacaq burada uşaqlar. Qapalı məkan olduğu üçün in olur. Daha sonra isə burada bizə nə göstərib uşaqlar? Zaman. Düzdür? Zamanın son həddini bildirmək üçün isə uşaqlar until-dən istifadə olunur. Yəni bağlanma vaxtına qədər. In, until, D variantı. 86-ya baxaq uşaqlar. Deməli, sat in the car. Maşına oturdu. Burada da dedik ki, nə olur uşaqlar? Gecə yarısına qədər. Yəni zamanın son həddini bildirmək üçün. In və until D variantı. 87-yə baxaq uşaqlar. Deyir ki, o hansı ki qapağı qazanın üstündən ehtiyatla qaldırdı. Yəni uşaqlar burada qapaq qazanın üzərindən ayrıldığı üçün həmişə nə ilə olur? Off-la olur. Yəni off bilirsiniz nə deməkdir uşaqlar? Bax, bayaqlara dedik düşmək, sonra tozunu silməkdə dedik silmək. Yəni bir şeyin itməsidir, getməsi deməkdir. Ona görə burada nə olacaq? Off. Doğru variant C variantıdır. 88-ə baxaq uşaqlar. Buludlu hava olmasına baxmayaraq, yenə nə lazımdır bizə burada? Despite. In spite-ın off-u yoxdur. Mənzərənin gözəlliyi burada. Buludlu hava olmağına baxmayaraq mənzərə gözəl idi. Ona görə A variantı. 89-a da baxaq. On the table olacaq. Deyir ki, o vazanı masanın üstünə qoydu. Şamların nəyində? Arasında. Ümumiyyətlə, between uşaqlar 2 və ya daha çox konkret əşyanın arasında
Yadınızda saxlayın ki, olmağı bildirmək üçün işlənilir. On, between, C variantı. 90-cı suala baxaq uşaqlar. Sahil boyu sürdü deyir. Boyunca, yol boyunca hərəkəti bildirmək üçün uşaqlar along işlədilir burada. Digər tərəfdə isə kiçik kənd tərəfi. Burada istiqamət bildirir artıq. Ona görə to olacaq Y variantı. Daha sonra 191-ci sualda by train olacaq. İkinci tərəfdə isə carın qarşısında təyin edici varsa artıq uşaqlar in olur. By in Y variantı. 92-də verdi. Kimə verdi? Mənə verdi. Artıq burada bir istiqamət var deyə, çünki onları deyir, mənə verdi. Feil istiqamət bildirir. Burada biz uşaqlar to verməliyik. Daha sonra burada uşaqlar call Mr. Brown. Baxın bu hissədə call zəng etmək feili birbaşa obyekt aldığı üçün artıq burada söz önü işlədilmir. Yəni üçüncü hissədə boş olmalıdır. Ona görə doğru variant B variantı. Looking through uşaqlar nəzərdən keçirməkdir. Deyir teleqramları nəzərdən keçirmək. Daha sonra 93-cü sualda demişdim mən sizə bayaqlar ki, enterdən sonra boş olur. Yəni heç nə olmaz. Digər tərəfdə isə in the morning olur. On olmur. Doğru variant Y variantı. 94-də deyir ki, hündürlük qorxusuna saxlayaq buranı. İndi ikinci tərəfə baxaq. Bir onun hansı ki, baxın, qüllənin zirvəsinə dırmandığı deyilir. Deməli, hündürlük qorxusuna baxmayaraq olacaq despite. Adı in spite-ın of-u yoxdur. Daha sonra 195-ə baxaq. 195-də deyir ki, burada gözlənilməz fırtınaya görə olacaq. Uşaqlar, gözlənilməz fırtınaya görə yəni fırtına səbəbindən ləğv edildi. Görə nə olacaq uşaqlar? Die to Y variantı. 196-ya baxaq. Bax, we sat under a large umbrella olacaq. Çünki biz böyük bir çətirin altında oturduq onlarda. Y variantı. Daha sonra 97-yə baxaq. Məktub deyir ki, qəzet parçalarının altında nə olmuşdu? Qalmışdı. Altında olacaq under. 98-ə baxaq uşaqlar. Interesdən in olur. A olmaz. D olmaz. C olmaz. Digər tərəfdə isə goodla dedim ki, bayaq ət olur. Bir şeydə yaxşı olmaq. Ona görə B variantı. 99-a baxaq. Nə deyir burada? Deyir ki, bax, ayaqqabılarını qapı ağzından, yəni girişdən gördü. Birinci tərəfə lazımdır from. İkinci tərəfdə isə stolun üstünə qoydu. Daha doğrusu stolun üstünə qoydu. Stol dedim. Stuldur. Stolun üstünə qoydu. Y variantı. İkiyüzə baxaq uşaqlar. Səhər vaxtı olacaq in the morning. Boş olmaz. İkinci tərəfdə uşaqlar by taxi. Üçdə isə uşaqlar asketdən sonra sabit ifadədir. Yadınızda saxlayın. Asket me to olur. Yəni asket nərdədirsə artıq to olmaz. Çünki siz üçüncü qrup kompleks objectdən də bilirsiniz ki, asketdən sonra obyekt, daha sonra isə to gəlir. Artıq asket isə to, isə obyekt, isə to deyilən bir şey yoxdur. Yəni belə olur elə bu. Asket me to be. Yaxşı. Yəni in time.
vaxtında olmağımı istədi. Yəni boş qoymalıyıq. In, by, boş. D variantı.